Orada qanunçuluqdan ümumiyyətlə söhbət edə bilməz. Həm baş prokurorluq, həm Milli Təhlükəsizlik Xidmətinin İstintaq İdarəsi bir banda yaradıbdır. Bir neçə nəfəri həbs etməklə gömrükdə heç nə düzəlməyəcək. Bu sözləri hüquqşünas Namizəd Səfərli bildirib. O əlavə edir ki, illərlə məhkəmə orqanlarında, icra hakimiyyətləri və digər qurumlarda çalışan korrupsioner məmurlar həbs edilib. Amma irəliləyiş görünmür. Bu sadəcə xalqın gözünə kül üfürməkdir deyə Namizəd Səfərli vurğuluyor. Milli Təhlükəsizlik Nazirliyində hal-hazırda Bakı Ağır Cinayət, Hərbi Cinayətlər Məhkəməsində bilirsiniz də Milli Təhlükəsizlik Nazirliyinin generallarının işi gedir. Və görün orada nələr baş verir. Görün Milli Təhlükəsizlik Xidməti bir quldur yuvasına çevrilibdir. Quldur. Vətəndaşlar ora müraciət edirlər, müdafiə üçün yox. Vətəndaşları ora əksinə, vətəndaşların əmlakını ələ keçirmək üçün elə bir bu qurum mövcuddur. Prokurorluq, bax adını çəkirlər. Keçmiş baş prokuror Zakir Qaralovun, onun müavini Usubovun adlarını çəkirlər. Özdə kim çəkmir? Yoldan çəkən, gecən bir adam çəkmir onların adını. Milli Təhlükəsizlik Xidmətinin polkovniki, müstəntiqi çəkir ki, burada bir cinayətkar yuvası formalaşdırılıbdır. Orada qanunçuluqdan ümumiyyətlə söhbət edə bilməz. Həm baş prokurorluq, həm Milli Təhlükəsizlik Xidmətinin İstintaq İdarəsi bir banda yaradıbdır. Cinayətkar bir banda yaradıbdır. İmkanlı şəxsləri müəyyən edib, onların işi nədən ibarətdir? Gülməkdir, bilmirəsən, adam bilmir, gülə, ağlaya. Səbirlər ki, onların başlıca məqsədi imkanlı sahibkarları müəyyən edib, aparıb saxlayırlar qanunsuz olaraq, onların bu ailə üzvləri ilə əlaqə saxlayıb, onlardan külli miqdarda pul tələb edirlər. Pul tələb edən, verməyəni də orada qanunsuz cinayət məsuliyyətinə cəlb edib türməyə basırlar. Belə şey olar. Dünyanın heç bir ölkəsində bu qaydalar, bu belə bir vəziyyət yoxdur. Ödə bu illərlə bizdə davam edir. Heç kimdə aradan qaldıran yoxdur. Yalandan tuturlar bir-iki nəfəri mühakimə edirlər. Sonra da buraxırlar. Bundan heç nə düzəlmir. İrəliyə doğru heç nə yoxdur.